mövsümü başlayandan bugünə dək Xəzər dənizində boğulanların sayı ötən il baş verən boğulma hadisələri ilə müqayisədə çoxalıb. Bu il xüsusilə boğulma halları az yaşlılar və yeniyetmələr arasında baş verib. Lənkəranda Xəzər dənizinin qadağan olunmuş ərazisində üzmək istəyən gənc isə həyatı ilə vidalaşmalı olub. Xəzər daha bir can aldı. Əslən Gürcüstandan olan, Bakı şəhərində yaşayan Qafqaz Üniversitesinin 5-ci kurs tələbəsi. 21 yaşlı Əskərov Amil Vüqarovlu Lənkəranda dənizdə çimərkən boğulub. Hadisə rayonun Sütəmordov kəndi yaxınlığında yerli əhali tərəfindən Beliuga kimi tanınan çimərlikdə baş verib. Vatan Gəncin Meydi Fövqəladə Hallar Nazirliyinin Sulardan Xilas Etmə Xidmətinin Cənub Dalğıc Axtarış Qrupunun dalğıcları tərəfindən təqribən 2 saatlik axtarışlardan sonra batdığı ərazidən təqribən 100-150 metr aralıqda tapılaraq aidiyyəti üzrə təhvil verilib. Fakla bağlı Lənkəran rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, boğulan gənc Lənkərana istirahətə gəlibmiş.